verdi. Yaxşı. Bəs siz mənə deyin görün müəllim, qolun qeydə alınıb alınmamasına görə vara müraciət eləyə bilərik, bilmərik? Eləyə bilərik. Bəli. Qovulan oyunçunun yerinə neçə dəqiqə sonra oyunçu girməlidir? Özü başqası girir anam. Başqası girir. Qəşəng. Oyun ərzində penalti seriyalarından sonra qalib müəyyən olunursa neçədə püşatma olurdu? 4 dəfə. Xətlər meydana daxil idi. Daxildir. Mərkəzdən başlanan topdan neçə metr məsafə gözlənilir? Rəhman bundan sonra hazır ol. Mərkəzdən 3 metr. Aha, mərkəzdən 3 metr məsafə gözlənilirdi. Bəs mərkəzi dairənin diametri neçə metrdir? Diametri 6, radiusu 3-dür. Qəşəng, radiusu 3-dür. Yaxşı, 4 saniyə qaydası neçə halda tətbiq olunmur və hansı hallardanam? Mərkəzdən də müəllim bir 6 metr penalti. Qəşəng, mərkəzdən də bir də 6 metr penaltidə nə qeyd alınmır? 4 saniyə qaydası tətbiq olunmur. Sərbəst zərbə hakim fitindən neçə saniyə ərzində yerinə yetirilməlidir? 4 saniyə. Qəşəng, 4 saniyə ərzində. Əgər 4 saniyə ərzində yerinə yetirilməsə, top kimə keçirdi? Rəqib komanda. Rəqib komanda həmən zərbə ilə bərpa olunurdu. Baxın, bunların hamısı var ha. Sizin 4 saniyə ərzində icra eləyə bilmədiyiniz hərəkətlər var ha. Komandanın qayda pozma limitinə limit olaraq yazılır anam. Yəni əgər icra eləyə bilmirsinizsə, bunlar artıq komandanın qayda pozma limitinə limit olaraq yazılırdı. Topun çəkisi nə qədərdir? 4 nömrəli topla oynanır. 440. Qəşəng, 440 qramdır. Yaxşı. Bəs bizə sual düşsə ki, oyunda istifadə edilən neçə kart var? 2 kart var, sarı, qırmızı. Qəşəng, oyunda istifadə edilən 2 dənə kart vardı. Sarı kart idi, bir də qırmızı kart idi. Düzdürmü? Qırmızı kart alan oyuncu yenidən özünün oyuna qayıtma şansı var. Xeyr, diskalifiyə. Qəşəng, diskalifiyə olunurdu. Mübahisəli topdan neçə metr məsafə gözləyirdik? 2 metr. Qəşəng, 2 metr. Oyuncu əvəz etmə xətti nə qədər idi? Əvəz etmə xətti 5 metr. 5 metr idi. Oyuncu əvəz etməsə oyun dayanan zaman edilirdi, yoxsa davam eləyə bilərdi? Oyun dayanmır desəm. Davam eləyirdi. Davam eləyirdi. Bəs əsas oyuncu meydandan çıxmadan ehtiyat oyuncu meydana girmə şansı var? Qəşəng. Bəli. Yaxşı. Qapıcı oyunda iştirak eləyə bilər? Bəli. Oyuna qoşula bilər? Bəli, bəli. Qol vura bilərdi? Vura bilər. Aha. Bir də sizə bir şey demək yadımdan çıxıb mənim izahda, qoyun onu deyim sizə. Baxın, qapıcı əlində topla qapıcı meydançasından çıxa bilməz, düzdürmü? Amma ayağındakı topla qapıcı meydançasından çıxardısa, 4 saniyə ərzində anam mərkəz xəttin keçməli idi. Bax, onu sizə izahda deməmişəm, 100% bilirəm. Ayağındakı topu götürürük. Bunu tapıq çətin olacaq. Ayağındakı topu götürür ha. Ayağında topu götürdü, qapıcı meydançasından çıxdısa anam, onun üçün 4 saniyə vaxt açılır. 4 saniyə ərzində mərkəz xəttin keçməlidir. Yox, əgər 4 saniyə ərzində mərkəz xəttin keçə bilməsə, həmən